Bugünkü mövzum heç də asan bir mövzu deyil. Çox ciddi və ağır bir mövzudur. Emosional insest. Yəni valideynlə olan psixoloji evlilik. Harda ki, uşaq, bu evlad bu münasibətin müxtəlif cürəbəcür fəsadlarını bir ömür boyu həyatında yaşayır, görür və bu videonun içində sonuna doğru deyəcəyəm. Yəni ki, bunun üçün nələr etmək olar ki, insan əlbəttə ki, həyatını daha yaxşı, daha gözəl, daha tam yaşasın həyatını. Yarımçıq bir həyat, yarı ölü, yarı sağ bir insan kimi yaşamasın deyə. Yəni ki, çünki emosional insestin təsiri həm sosial həyatına insanın, həm fizioloji sağlamlığına, həm psixoloji sağlamlığına, həm seksual həyatına əlbəttə ki, birbaşa təsir göstərir. Və bu yayılmış əslində gözünüzlə gördüyünüz, eşitdiyiniz bir yəni hekayələrdir, ailələrdə bunları bir çox insanlarda seyr etmisiniz, görmüsünüz. Danışacağam və siz bunu əlbəttə ki, özünüzdə təsdiqləyəcəksiniz. Demək, valideynin özünün uşaqlıqdan bəri ödənilməmiş müxtəlif psixoloji tələbatları olur. Harda ki, yetərincə sevilməyib, yetərincə görülməyib, yetərincə dəstəklənməyib, əzizlənməyib, diqqət, qayğı, bunlar hamısı bu barədə bir aclıq hissi daim olub. Və həmin bu valideyn öz evliliyində, öz sevgi həyatında bunu yetərincə ala bilmir. Bunu yetərincə ala bilməməyinin səbəbi sırf yenə də həmin bu valideyn elə bir partnyorlar, elə bir insanlarla həyat qurur, sevgi yaşayır ki, onlarla tam şəkildə yetkin bir insanların evliliyi, yetkin bir insanların sevgisi görürsünüz ki, burada olmur. Yəni ki, çox uzaq, oxşar bir şey olur. Evliliyə oxşar, sevgiyə oxşar, münasibətə oxşar bir şey, yetkin münasibətin, amma yenə də o deyil. Və axı, yəni istər-istəməz uşaqlıqdan bəri ki, onun daxilində olan uşaq eşidilməyib, görülməyib yetərincə, qayğısını çəkilməyib yetərincə düzgün şəkildə, onun üçün də öz evladını, yəni ən onun yanında olan, onun hər zaman ondan tələb edə bilir, ondan istəyə bilir, onu günahlandırır. Yəni bir uşaq üçün valideyn ən önəmli fiqurdur həyatında. Və uşaqlığından bəri bu evladın valideyn onu hələ bil bu oyunların, bu tələbatların, bu manipulyasiyaların içinə çəkir. Və bu evlad gələcəkdə də özü möhkəm, normal bir münasibət, tam münasibət, dolu münasibət, yetkin münasibəti qura bilmir. Yəni ki, bu zəncirvari olaraq nəsildən nəsilə, nəsildən nəsilə ötürülür bu cür. Ötürülür və elə bilin ki, valideyn özü öz evladını daxilindəki uşağa valideyn edir. Yəni ki, gəl sən mənim hər zaman ətrafımda ol, məni əzizlə, məni təriflə, mənimlə göstər ki, fəxr edirsən. Yəni görmüsünüz də belə kişilər, məsəl üçün deyirlər ki, mənim anam kimi qadın bu dünyada yoxdur. Onun tayı bərabəri yoxdur. Ola bilməz, olmayacaq da. Yəni varsa yoxsa bircə anam, başqa qadınlar heç biri onun yanından belə keçə bilməz, onun əlinə belə su tökə bilməz. Yəni bu sözləri yəqin ki, eşitmisiniz. Ya da qadınlar var ki, deyirlər ki, mənim atam kimi bir
kişi yoxdur, görməmişəm, olmayacaqdır. Belə bir onun tayı bərabəri yoxdur bu dünyada və o cür, yəni ki, bu kişi ki, hansı öz anasını qoyur belə dağlar başına, dağın üstünə ki, ondan yoxdur, o avtomatik olaraq öz həyatındakı qadının qadınsı tərəflərini elə bilin ki, mənfi təsir göstərməyə başlayır. Onu yəni daimi onu bir qadın kimi, bir insan kimi, bir ana kimi, bir sevgili kimi onu hər zaman bir tənqid var orada, bir bəyənməmə var orada, bir onu bir kiçiltmə var orada. Və bu yüzdən də yanındakı, o kişinin yanındakı qadın və yaxud o qadının yanındakı kişi hələ bir kişilik cəhətləri daha belə necə deyim sizə, yəni ki, bir qadın necə olmalıdır? Özünü daim bir qadın kimi hiss etməli. Daim özünə istək olsun ki, baxımlı olsun. Daim özünü öz yoldaşı ilə, öz sevgilisi ilə çox yaxın, ən yaxın insanı kimi hiss etsin, məni başa düşən, məni görən, məni eşidən. Yəni bundan məhrum olmuş olur qadın. Ələlxüsusda qadınsı tərəfi çox zərbə görür və o kişi də hansı ki, belə bir qadınla onun həyat yoldaşı, onun sevgilisi bir yəni emosional insestin içində daxilində hər zaman olubsa və bu emosional insest bir ömür boyu çəkir əslində. Yəni onu insan anlamasa, görməsə, başa düşməsə, onun üzərində çalışmasa, bu əlbəttə ki, bir ömür boyu çəkəcək. Yəni bu kişi də əlbəttə ki, həmin bu qadının yanında başlayır, necə deyim sizə, daha uğursuz olur iş həyatında. Kişilərin yanında, bir çox kişilərin yanında özünü daha, necə deyim sizə, daha onların yanında belə, necə deyim sizə, alfa kimi deyəkmi və yaxud belə maskulin olaraq bir güclü bir kişi fiquru kimi görə bilməyəcək özünü, hiss etməyəcək özünü. Çünki bu hisslərdən onu yavaş-yavaş məhrum ediblər münasibətlər içində. Yəni bu ana məsəl üçün nə deyir? Həmin bu ana tutalım ana oğluna və yaxud ata öz qızına və yaxud ana öz qızına, ata öz oğluna da bu cür bağlı ola bilər. Yəni onların istəkləri nədir? Onlar necə əldə edirlər bu münasibəti? Daim günahkarlıq üzərindən qurulur bu. Yəni evladını günahlandıraraq, ay sən məni yetərincə istəmirsən, ay sən mənə yetərincə diqqət vermirsən, hardasan, niyə xəbər tutmursan? Evlad ola bilər gündə bir neçə dəfə ondan xəbər tutsun. Yəni daimi bir maraq da var, diqqət də var, qayğı da var, hər bir şey var, amma bu valideynə hər zaman belə azmış kimi gəlir. Və bu valideyn hər zaman belə edəcək də, yəni çalışacaq ki, öz oğlunun ailəsində, yəni ki, öz oğlunun məsəl üçün həyat yoldaşını və yaxud öz qızının həyat yoldaşını hər zaman qızına, oğluna pisləyəcək. Yəni ya deyəcək sənə yaraşmır, ay yaxşı insan deyil, ay məsəl üçün başqaları ondan qat-qat yaxşıdır, filan kəsin gəlini daha gözəldir, filan kəsin gəlini daha məharətlidir, daha işgüzardır, daha üzü gülərdir, daha cana yaxındır. Yəni bir şəkildə hər zaman onu pisləyəcək. Bir şəkildə ona o deyirlər qızlar ki, anası gilə gedir, gəlir, üzü çönür ərimin. Və yaxud qız gedir, atası gilə gedib gələndən sonra anası gilə yoldaşım çönür, dəyişir. Yəni bu həqiqətən də baş verir. Belə deyək də, bu valideynlər çalışırlar ki, özləri seçsinlər öz evladlarına gələcək həyat yoldaşlarını. Bunun üçün çox səy göstərirlər. Bunu edə bilməyəndə də, məsələn, görür ki, yox da, bunu eləyə bilməyəcək də, evladı artıq kimisə yəni seçir və çox qərarlıdır, deyir ki, yox, bununla evlənəcəm, bununla həyat quracağam. Onda da nə baş verir? Güya ki, qəbul
etmiş kimi olur. Güya ki sevmiş, ailəsinə qəbul etmiş kimi olur. Amma ki əslində yavaş-yavaş onu bir məsəl ki, ana kimi başlayacaq pisləməyə. Ay heç uşağa yaxşı baxmır, vaxtında yatızdırmır, vaxtında yedizdirmir, ay düzgün geyindirmir, ay nazik geyindirdi, ay qalın geyindirdi, ay bu dərmanı niyə verdi, o meyvəni niyə verdi. Yəni ki, oğluna daim bu necə deyim sizə, bu sözlər deyiləcək, bu şikayətlər olunacaq. Özü ilə bağlı, ailədəki nəvə ilə bağlı, hər bir şeylə bağlı. Niyə belədir? Yəni bu insan siz necə oğlunun və yaxud qızının gözündə kürəkənini və yaxud gəlinini elə göstərəcək ki, yəni yetərincə yaxşı deyil. O deyil. Bizə ailəmizə lazım olan insan bu deyil. Bizim ailəmizə daha gözəl bir insan yaraşır. Və yaxud burada emosional, bu psixoloji valideynlə evladın arasında olan bu bağlılıq çox güclü olduğu halda, onda məsəl üçün o evlad dəfələrlə ayrıla da bilər, boşana da bilər, dəfələrlə ailə qura bilər, dəfələrlə ola bilər və yaxud da heç vaxt evlənməyə bilər. Və bu insanların həyatında, yəni ki, seksual, cinsi həyatları nətər olur? Ya ümumiyyətlə belə qaçırlar, çox o qədər də maraq göstərmirlər, yəni uzaq dururlar, qorxurlar, ehtiyat edirlər, nə isə onlara qəribə gəlir. Bəlkə daxillərində bu istək olsa da yenə bir şəkildə amma qaçırlar. Ya belə olur, az olur həyatlarında cinsi münasibət və yaxud öz emosional gərginliklərini, duyğusal gərginliklərini sırf cinsi münasibət yolu ilə regulyasiya edirlər. Yəni cinsi münasibəti sırf özlərinin təşvişini, özlərinin bir həyəcanlarını, narahatçılıqlarını yatızdırmaq üçün, dindirmək üçün istifadə edirlər. Yəni valideyn öz evladını özünə həm psixoloji olaraq belə həyat yoldaşı etmiş olur, həm valideyn etmiş olur özünə və uşaqlıqdan bəri, yəni o evlad öz daxili uşağından, daxilindəki uşaqdan məcbur vaz keçir, məcbur üst çöndərir. Çünki bəzən elə olur ki, hətta pul qazanmağa belə məcbur qalır ki, valideyn tutalım ki, çox depressiv insandırsa, bir asılılıqları varsa, içkidən, nə bilim, qumardan, oyunlardan, hər nədənsə. Yəni bu uşaq əgər heç ola bilər elə bir hallar yoxdur. Sadəcə valideyn infantil bir insandır, düzdürmü? Yəni ki, istəyir ki, evladı hər zaman yanında olsun, ətrafında olsun, nə olursa olsun. Düzdür? Yəni bu uşaq faktiki olaraq uşaq ola böyük bir insanın, yetkin bir insanın funksiyasını yerinə yetirməli olur, amma onda əslində axı bu bacarıq yoxdur. Bu uşaqdır, psixoloji olaraq bu yetişməyib, psixoloji olaraq bu hələ formalaşmayıb və yəni onun üzərinə ağır bir yük qoyulmuş olur. Hansını ki daşıya da bilmir. Ona görə sonradan hələ müxtəlif fəsadlar ortaya çıxır şəxsi həyatında, nə bilim hələ psixoloji durumlarında olsun insanın gərginliklər yaşayır, təşviş pozuntusu ola bilər, panik ataklar ola bilər gələcəkdə, bir çox şeylər, düzdürmü? Yəni bu insanın özünün, yəni valideyn özünə onu valideyn etmiş olur, həyat yoldaşı etmiş olur öz evladını. Ona görə uşaq faktiki olaraq uşaqlığından da, normal uşaq həyatından da və normal yetkin həyatından da vaz keçmiş olur valideyninə görə. Və bu durumu əlbəttə ki, düzəltmək üçün təbii olaraq terapiya seansları ən gözəl variantdır. Amma bir çox insanlar, bir də gözünə ki, maddi durumdan dolayı, hansısa bir müxtəlif səbəblərdən dolayı, inamsızlıqdan da elə də olur, düzdür? Yəni çox insanlar var. Özünüz nə edə bilərsiniz bu durumda? Əlbəttə ki, bunu bir normaya salmaq, normaya çevirmək. Valideyn əlbəttə ki, elə bilin, necə deyim sizə, burada separasiya baş vermir. Burada simbioz var. Simbioz nədir? Bitişiklik. Yəni
Evlad böyüdükcə valideyn, bu valideynin edəcəyi bir şeydir. Onun borcudur ki, yavaş-yavaş evladını özündən uzaqlaşdırsın. Yəni evlad uzaqlaşmaq istəyəndə onu tutub saxlamasın, ondan yapışmasın 5-50. Bildiniz necə? Yəni ki, bu valideyn yavaş-yavaş buraxmalıdır. Uşaq buna cəhd göstərəndə. Düzdürmü? Valideyn bunu indi də etmək istəməyəcək. Bunu artıq o etməyib deyə məcbur siz etməli olursunuz. Siz etməli olursunuz və valideyn əlbəttə ki, öz manipulyasiyalarını görəndə ki, siz uzaqlaşırsınız, daha da çoxaldacaq, daha da şiddətləndirəcək, daha da ürəyim belə tutdu, təzyiqim belə qalxdı, o belə oldu, bu belə oldu, ağlamaq, belə isterikalar falan bir çox şeylər ola bilər burada, bir çox manipulyasiyalar. Yəni burada valideyn əlbəttə ki, günahkarlıq üzərindən sizin özünüzü belə siz utanmış kimi olacaqsınız. Ay Allah, mən necə evladam? Yəni günahlandıracaqsınız özünüzü. Yəni bu təbii ki, olacaq. Amma elə illərdir, yəni bir ömür sizi bu cür hələ valideyn sizə hələ bu cür öz necə deyim sizə əsiri valideyninizin əsiri bu cür olub qaldınız hələ. Yəni bu əsirlikdən çıxmağın yolu budur ki, separasiya burada önəmlidir, vacibdir ki, siz öz həyatınızı yavaş-yavaş yoluna qoya biləsiniz. Yəni ki, belə insanlar da özdə sonradan ümumiyyətlə hansı insanlara can atırlar, hansıları ki, belə xilas etmək lazımdır, hansılar ki, belə bir asılılıqları var insanların və yaxud emosional olaraq belə əl çatmazdılar. Yəni bu emosional insestin içində olan böyüyən bir evlad, yaşayan bir evlad, o məhz bu cür insanlara can atacaq ki, hansılarla o bir ağrı içində olacaq. Yəni ki, duyğusal olaraq hər zaman bir mənəvi olaraq, duyğusal olaraq bir ağrı hiss edəcək. Yəni rahat, sərbəst, harda ki ona sərbəstlik verilir, harda ki o rahatdır, harda ki heç kəsə uyğunlaşmaq lazım deyil, belə bir münasibət heç vaxt seçməyəcək. Yəni ki, bunlara da diqqət yetirmək. Yenə deyirəm, əlbəttə ki, burada terapiya seansı çox daha yaxşı olar. Amma heç olmasa özünüz üçün edə biləcəyiniz bu var ki, müəyyən qədər, yəni ki, burada valideyn qətiyyən sizin heç bir qərarlarınıza artıq qarışmasın, yəni sizin şəxsi həyatınıza qarışmasın, müdaxilə etməsin, bir orada kommentarlar deməsin, yəni ki, filan kəs sənə uyğun deyil, o yaxşıdır, bu daha yaxşı olar, o insanla gəl mən sənə başqa bir insan tapım, sən onunla evlən, gəlsən bununla daha yaxşı olar sənin üçün. Yəni ki, heç bu cür manipulyasiyalara getməmək. Çünki o valideyn hər zaman nə edəcək? Bunu edəcək ki, sizin həyatınızda birinci yerdə o olsun. Ən yaxşı o, ən lazımlı o insandır, ən yaxın dostunuz, sirdaşınız o olsun. Yəni ki, valideyniniz bunu istəyəcək. Sizin ən yaxın dostlarınızla, rəfiqələrinizlə də çalışacaq belə müəyyən qədər elə bil ki, həm istəyəcək yaxın əziz dostlarınız olsun bir tərəfdən. Amma o bir tərəfdən zaman-zaman görəcəksiniz ki, sizə onları da pisləyəcək. Çünki burada total olaraq, ümumi olaraq hər zaman bu evladı özünə yapışıq saxlamaq istəyir. Yəni psixi pozuntu burada aşırıdırsa, pedofiliya meyillilik varsa, yəni burada insaf falan yoxdursa, əlbəttə ki, yəni uşağın uşaq yaşlarından artıq, uşağın yeniyetmə yaşlarından, uşaq yaşlarından, körpəliyindən belə bu insest seksual insestə də keçə bilər. Yəni əslində, yəni burada psixi pozuntu konkret olaraq pedofiliya varsa, yəni bu valideynlərdir hələ, elə qaynanalardır ki, tutalım, gəlinini hələ bil öz oğluna qarşı hələ bil qızışdırır, dava salır, bir qara yaxır, bir nə isə eləyir, sonra da oğlu məsələn gedir fiziki şiddət göstərir, həmin o həyat yoldaşına döyür, söyür, eləyir və qəti şəkildə qaynana burada eşitdiyi halda belə qarışmayacaq. Və bu qaynana hər zaman istəyəcək ki, onlarla bir yerdə olsun, onlarla bir yerdə yaşasın, bir yerdə yaşamasa da hər bir işlərinə müdaxilə etsin. Hər zaman, yəni ki, yenə də bu ata da ola bilər, bu ana da ola bilər, evladı ilə bu cür
münasibət qurmağa çalışmaq. Amma daha çox qadınlarda rast gəlinir öz oğul evladına, hələ qız evladına da qarşı. İndi əgər o oğul evladı yoxdursa, qız evladı ilə belə bir münasibət quracaq ki, hər zaman qızının ailəsinə məsəl üçün müdaxilə edəcək ki, qızı üçün ən önəmli fiqur o qalsın həyatında. Yəni valideyn qalsın. Yəni bu üzdən insanlar həqiqi mənada bir çox problemlər, fəsadlar, çətinliklər, yəni insanın həyatının baş ayaq olması əlbəttə ki, birbaşa təsir göstərir.